Əgər erməni xalqı Nikol Paşinyanı hakimiyyətdən payıza qədər uzaqlaşdıra bilməsə, o zaman 2024-cü ildə yeni geniş miqyaslı savaş çağırışını qəbul etməli olacağıq. Global Info az xəbər verir ki, bunu Ermənistan Müdafiə Nazirinin keçmiş muavini Artak Zakaryan deyib. O, Ermənistanın bu müharibənin öhdəsindən gəlib-gəlməyəcəyinin müəmmalı olduğunu bildirib. Həyat göstərdi ki, müharibənin səbəbi nə Qarabağ, nə Zəngəzur, nə İstisudur. Yeganə səbəb Nikoldur. Yalnız cahillər bu sadə həqiqəti başa düşmürlər. Serj Sarkisyanın dediyi kimi, Nikol hazırda danışıqlar aparmır. O sadəcə fərqli güc mərkəzlərinin təzyiqi altındadır və ziddiyyətli siyasət aparmaq məcburiyyətindədir. Nəticədə o bütün istiqamətləri tərk edərək, Qarabağ və Ermənistanın minimal maraqlarını izləmək məcburiyyətində qalıb. Sülh proqramının isə zamanı artıq sona çatır. Onun əldə olunması üçün irəli sürülən potensial zəmanətlər tükənir. Zakaryan Ermənistanın Nikol Paşinyanı 2021-ci ildə yenidən seçməklə layaqətli sülh imkanını itirdiyini bildirib. O, həmçinin Ermənistanın bu dövr ərzində yeganə strateji müttəfiqindən də məhrum olduğunu söyləyib. Danışıqları aparan şəxsi dəyişməklə yeni müharibədən qaça bilərik. Ermənistanı narahat verici gələcək gözləyir. Artıq illər yox, aylar qalıb. Əgər bu ruhda davam etsəniz, Azərbaycan və Türkiyəni dayandırmaq mümkün olmayacaq. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.